أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين وصلى الله على سيدنا ونبينا وحبيب قلوبنا وشفيء ذنوبنا أبي القاسم محمد المصطفى صلى الله عليه وعلى آله الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين. أعوذ بالله من الشيطان الرجيم ولقد بعثنا في كل أمة رسولا أن يعبدوا الله واجتنبوا الطاغوت فمنهم من هدى الله ومنهم من حقت عليه الضلالة فسيروا في الأرض فانظروا كيف كان عاقبة المكذبين. Sadaqallahul aliyyul azim. Peyğəmbər ali Peyğəmbərə salavat zikr edək. Bəli, bu günlər Səfər ayının günləridir. Ərbəin qarşıdan gəlir. İmam Hüseyn əleyhissalam və Yar-ı Ənsarının 40 mərasimi qarşıdan gəlir. Və bu günlər münasibəti ilə zamanə sahibi İmam Zaman ağaya başsağlığı veririk. Allah Kərbəla şəhidlərinin dünyada ziyarətin, üqbada şəfaətin hər birimizə şamil eləsin inşallah. Kərbəla elə bir məktəbdir, elə bir böyük bir təhsil ocağıdır ki, bütün insanın vücudu gərək o məktəbdən nəsə öyrənə, nəsə əldə eləyə. Çünki Kərbəlanın hadisələri incə-incə detalları ilə araşdırılıb, insan həyatında tətbiq olunduqda, o insanın necə alicənab bir şəxsiyyət olaraq yetişdiyin, biz tarixən şahidi olmuşuq və bu gün də şahidik. Kərbəlanın ən böyük dərslərindən biri oradakı ibadət məsələsidir. İbadət daha ümumi mənada, nəinki ibadət elə ancaq namaz qılmaq. Baxmayaraq ki, namaz ən böyük zikirdir, ən böyük ibadətlərdən biridir. Hətta birincisidir. Və ləzikrullahi əkbər. Allahı ən böyük xatırlamaq namazdır. Kərbəla hadisəsinə baxanda İmam Hüseyn əleyhissalam və ətrafında olanların ibadətə nə qədər əhəmiyyət verdiklərinin insan şahidi olur. Hətta hər bir addım orada ixlasla. İbadətdə ən önəmli məsələ niyyətdir. Tarixə baxanda ibadət kəlməsinin müxtəlif tərifləri var. Məsələn, ibadət deyirlər ki, insanın ibadət olunanın qarşısında özün kiçiltməkdir. İbadətin lüğəti mənası budur. İbadətin, übudiyyətin mənası budur. İnsan öz Rəbbinə ibadət edir, yəni öz Rəbbinin qarşısında özün kiçildir. Amma mən deyərdim ki, ibadət kiçiltmək yox təkcə. İnsan özün olduğu kimi təqdim edir. Başqa sözlə desək, insan Rəbbinə ibadət eləməklə varlıq aləmində ədaləti bərqərar edir. Ədaləti bərqərar edir. Çünki ibadət eləyən şəxs ibadət eləməlidir Allaha. Allaha ibadət olunmalıdır. İndi mən ibadət eləyən, Allah ibadət olunan, mənim haqqım ibadət eləməkdirsə, Allahın da haqqı ona ibadət olunmaqdır. İbadət eləmək haqqı bərqərar eləməkdir. İbadət eləmək varlıq aləmində ədaləti bərpa eləməkdir. Bu insanın sadəcə kiçik bir baxışı ilə bu məsələ bu yöndə həllini tapmış olar. Ona görə deyirlər, ibadətin müxtəlif növləri var. Bir var insanın əməldə ibadəti, rəftarda. İbadət təkcə niyyətlə kifayətlənilmir. İbadət o işlərdəndir ki, niyyət təkcə kifayət eləməz ibadət məsələsində.
İbadətə hər bir elədiyin iş də bəs eləmir. Məsələn, biri götürə Quran-ı Kərimin vərəqin öpə, bu ibadət deyil. Baxmayaraq Qurana təzimdir, hörmətdir, amma ibadət deyil. Biri anasının, atasının əlin öpə, ustadının əlin öpə, bu ibadət deyil. Adamlar elə bilir ki, ibadət elə hamısına aiddir. Ona görə elə kim neynəsə deyir, şirk edir. Elə kim bir balaca başını əydi aşağı, kim kimə ehtiram elədi, kim kimin əlini öpdü, deyir, filan kəs şirk elədi, müşrikdir, bütpərəstdir. Amma bu adam ibadətin mənasını başa düşə bilməyib. Sırf öpmək kiminsə əlin, gedib qəbri ziyarət eləmək, Quran-ı Kərimin vərəqini öpmək ya Quran-ı Kərimin özünü öpmək, bunların heç biri ibadət deyil. Mələklərin insana, bəşərə təzim eləməsi, məsələn, Həzrəti Adəm əleyhissalamı yaradandan sonra Allah təala mələklərə əmr eləyəndə ki, səcdə eləyin Adəmə, fəsəcədəl mələikətü kulluhum əcməun, bütün mələklər istisnasız səcdəyə düşdülər, təzim elədilər. İlla iblis əba ən yəkuna məəs-sacidin. Amma iblis səcdə eləyənlərin içərisində deyil. İblis səcdə eləmədi. İndi o mələklər səcdə elədi, ibadət elədi, deyir, yox, o mələklər Allahın əmrinə itaət elədi. İbadətin, Allah ruhun şad eləsin, Rağib İsfahani tərifin deyir. Deyir, ibadət sözünün lüğəti mənası ubudiyyət. İtaət eləmək və ibadət olunanın qarşısında özün kiçiltməkdir. Buna deyərlər ibadət. Deməli, itaətlə yanaşıdır. Amma itaət təklikdə ibadət anlamını ifadə eləməyəcək. Bütün mələklər düşdü, Adəm əleyhissalamın qarşısında səcdə elədilər, amma ibadət sayılmır bu. Adəmə ibadət eləmədi. Onda Allah nəuzubillah özü əmr elədi ki, mələklərinə şirk eləsinlər, Allaha şərik qoşsunlar. Əslə. Çünki mələklərin orada niyyəti var idi. Bax, bu niyyət önəmlidir. Bütün ibadətlərdə, namaz da belədir, oruc da belədir, həcc də belədir, zəkat da belədir. Bu ibadətlərin başı, özəyi niyyətdir. İxlas niyyəti olmasa, qurbətən ilallah olmasa, Allaha xatir, Allahın əmrinə itaət eləmək niyyəti ilə, qəsdi ilə olmasa, bu ibadəti heç nədir. Adi Quran oxuyursan, məqsədin nədir ibadət? Qurbətən ilallah eləməsin, niyyətin olmasa, ona heç nə verməyəcəklər. Ona savab düşməz. Adi ziyarətə gedirsən, Allahın evini ziyarət edirsən, həccin əməllərin niyyət eləməsin, oldu ibadətin batil. Əslən, heç bu ibadət belə adlandırılmır. Nəinki batildir. Məsələn, mən namaz qılıram, ancaq namazda niyyətsizəm. Niyyətim varsa da Allaha xatirlik yoxdur. Namaz qılıram, sübh namazı qılıram, əyilib durmaq üçün, məşq eləmək üçün. Deyir, namazın batildir. Namaz batildinin məcazi mənada deyir. Heç namaz yoxdur orada ki, batildə olan. Sən heç nə eləməmsən ki. Bu işin müqəddiməsi, girişi niyyətdir, ixlasdır, Allaha xatirdir. Deməli, bütün ibadətlərin başı, əsası, özəyi niyyətdir. Allaha xatirlidir. Allaha sədaqətlə itaət eləməkdir. Bu olmasa növbəti mərhələdə elədiyin əməl sadəcə Həzrət Əli əleyhissalamın sözü ilə desək, əyilib qalxmaqdan başqa bir iş görünür. Yenə Həzrətin sözü ilə desək, sübdən şama qədər, sübh namazından, azanından, şam azanına qədər ac qalmaqdan başqa bir iş görmür həmin oruç tutan, əgər niyyəti olmasa, yerində olmasa. Görürsən, Həzrəti Yaqub əleyhissalam öz zövcəsi ilə və övladları ilə birlikdə düşüb Həzrəti Yusuf əleyhissalamın öz övladının, oğlunun qarşısında səcdə eləyir.
təzim eləyirlər, səcdə eləyirlər. Quran-ı Kərim buyurur: "Və rəfə'a əbəvəyhi aləl-ərş və xarru lehu succeda." Atasın, anasın çıxartdı taxtın üstünə Həzrəti Yusuf əleyhissalam. Onlar düşdülər səcdiyə. Və qalə ya əbəti, Həzrəti Yusuf əleyhissalam dedi: atacan, hâzâ tə'vilü rü'yây min qabl. O əvvəllər yuxu görmüşdüm ki, sən, anam, yozumu bu idi. Həzrəti Yaqub əleyhissalama gəlir deyir, Yusuf surəsinin əvvəlində buyurur Allah təala. Deyir: atacan, yuxuda gördüm ki, günəşdir, aydır və 11 ulduz. Rəeytuhu li sacidin, rəeytuhum li sacidin. Gördüm onların hamısı mənə səcdə edir. Həzrəti Yaqub əleyhissalam dedi: "Lar təqsus rü'yaka ala ixvətik." Oğulcan, öz yuxulu qardaşlarına danışma. Onlar sənə qəzəblənərlər, onların qəlbində sənə kin artar, sənə qarşı bir hiylə işlədərlər. Bu elə bir yuxudur ki, o zaman gəlib təbil eləyəcək, yozacaq bu yuxunu. Zaman gəldi, Həzrəti Yusuf əleyhissalam gəldi, Misrin əzizi oldu, böyük bir, dəyərli bir şəxsiyyət, insanların ehtiram elədiyi bir şəxsiyyət, eyni zamanda Allahın peyğəmbəridir. Həzrəti Yaqub əleyhissalam və övladları birlikdə öz xanımı, yoldaşı gəldilər Həzrəti Yusuf əleyhissalamın yanına. Və gəldilər, düşdülər səcdiyə, Həzrəti Yusuf əleyhissalama təzim elədilər. Həzrəti Yusuf surəsi 100-cü ayədə Allah təala buyurur. Buyurur, Həzrəti Yusuf əleyhissalam dedi, atacan, o gördüyüm yuxunun yozumudur bu, təvilidir bu. Hansı ki, əvvəllər görmüşdüm. Qad cəalaha Rabbi haqqa. Rəbbim bu yuxunu haqq olaraq bizlərə təqdim elədi, doğrultdu. Bugün artıq o yuxunun təzahürü burada gözümüzün qarşısında baş verir. Səcdə eləyir, amma ibadət deyil. Amma ibadət deyil. Ona görə əzizlər, mən bugünkü mövzunu elə bu yöndə qurdum ki, yəni biz ibadətin mənasını başa düşək. İbadət nədir? İbadət deyəndə mən nə başa düşürəm? Əyilib qalxmaq başa düşürəm. Mən torpağı iyləyəndə də yerə əyilirəm. Mən yerdən nəsə götürəndə də əyilirəm. Mən böylərin qarşısında da baş əyirəm. Bunların hamısı ibadətdir. Ya bir nəfər öz valideynin əllərini öpürsə ibadət edir, ustadının əllərini öpürsə ibadət edir. O da ehtiramdır, o da itaətdir. Ya bir nəfər başqa bir şəxsin sözünə qeydsiz, şərtsiz itaət eləyir. O əmr eləyir, bu da əmrə müti olur, dərhal icra eləyir. Bu ibadət elədir. Onun qarşısında təvazökarlıq eləyir, özün kiçik göstərir, təqdim eləyir, kiçildir özün. Bu ibadətdir. Niyə bəzən insanlar elə bu xüsusiyyətdən birin görəndə sən ibadət edirsən deyir. Götür Quran-ı Kərimə vərəqini öp. Elə öpmək ibadətsə elə Quran-ı Kərimin vərəqini öpdün, oldu ibadət, oldu itaət. Bir halda ki, əyilib səcdə eləmək belə bəzən ibadət sayılmayacaq. Həzrəti Quran-ı Kərimdə misallar var. Biz bunu özümüzdən demirik. Və yaxud da ki, hansısa bir hədisdən də demirik ki, kimlərsə onu mötəbər hesab eləməz. Bəhanə axtarıb onu hesab eləməyə mötəbər bir hədis olaraq. Mələklər düşür Əbul-Bəşər olan Həzrəti Adəmin qarşısında səcdə edir. İblis səcdə eləmir. İndi burada şirk eləyən mələklər olur, iblis şirki eləmir. Əslində belə olmalıdır, həmin insanların o ölçüsü ilə, meyarı ilə götürsün. Amma Allah iblisi öz dərgahından qovur. Deyir, çıx get mənim, فَإِنَّكَ رَجِيمٌ وَإِنَّ لَعْنَتِ عَلَيْكَ لَعْنَتِ لَا يَوْمِ الدِّينِ. Salavat zikirlər, Peyğəmbər Allah.
Dedi iblis, sən mənim dərgahımdan qovuldun artıq, rəhmətimdən uzaqlaşdın, çıx get. İnnəkə rəcim, sən qovulmusan mərhəmətimdən. Və qiyamət gününə qədər mənim lənətim sənin üzərində olsun. İblisə deyir. Niyə? Həmin o insanların düşüncəsinə görə şirk eləmədiyinə görə. Yəni, ibadət elə səcdə eləməkdirsə, bəli, iblis səcdə eləmədi. Adəm əleyhissalamın qarşısında. Elə əyilib səcdə eləmək ibadətdirsə, Həzrəti Yaqub əleyhissalam düşdü səcdiyə. Xanımı və övladları düşdü səcdiyə. Həzrəti Yusuf əleyhissalam dedi, Yusuf surəsinin 100-cü ayəsində, dedi, atacan, o əvvəldə gördüyüm yuxunun yozumudur bu. Hansı ki, Rəeytum əhədə əşərə kəvkəbən və şəmsə vəl-qəmərə rəeytuhum li səcidin. 11 ulduzu, günəşi, ayı gördüm, mənim üçün səcdə edirdilər. O yuxunun yozumudur, Həzrəti Yaqub. O əzəmətdə Peyğəmbər düşüb bu oğlunun qarşısında, hansı ki, oğlu da Peyğəmbərdir, səcdə edir. Təzim edir. Onun Peyğəmbərlik məqamına itaətkarlıq eləyir, təvazökarlığın bildirir. Məqama təvazökarlığın bildirir. İbadət kimədir? Rağib dediyi kimi, Rağib İsfahani qeyd elədiyi kimi, Əl-Müfrədatda deyir, ibadət sözünün mənası, übudiyyət sözünün mənası itaət və ibadət olunanın qarşısında özünü kiçiltmək. Bax, ikisi burada cəm oldu. Həzrəti Yaqub ibadət elədi, amma Həzrəti Yusufə yox, Allaha. Çünki Allaha itaət elədi və Allahın əmri qarşısında özünü kiçiltdi. Mələklər ibadət elədi, Həzrəti Adəmə yox. Mələklərin ibadəti Allaha itaətkarlıqla Allahın əmrinin qarşısında təslim oldu. Bax, buna deyərlər ibadət. Ona görə buyurur, İnnəlləhə və mələikətəhu yusalluna alən-nəbiyy. Allah və mələkləri Peyğəmbərə salavat deyərlər. Sən də salavat denən, sən də dua elə, sən də və səllimu təslima və tamamilə təslim ol onların qarşısında. Peyğəmbərin qarşısında tamamilə təslim ol. Elə itaətkar ol onun qarşısında ki, axı ilahi, bəs sən dedin, ibadətdir, itaət filan, dedi, yox. Mən yuti'ir rəsulə fəqad əta Allah. Quran-ı Kərim buyurur, hər kəs Peyğəmbərə itaət eləsə, Allaha itaət eləyib. Allaha itaət eləyib. Deməli, mən Peyğəmbərin sözünə əməl edirəmsə, mən Peyğəmbərin əmrinə itaətkarlıq göstərirəmsə, bu mənim Allaha olan itaətimdir. Səhabələr gələrdilər Peyğəmbərin minbərindən təbərrük götürərdilər. Peyğəmbərin saçından təbərrük götürərdilər. Peyğəmbər salavatullahın dəstəmaz suyundan təbərrük götürərdilər. Həzrəti Peyğəmbər salavatullahın yemək yediyi, su içdiyi qabdan təbərrük götürərdilər. Axı təbərrük də ibadətdir, deyir, yox, təbərrük ibadət deyil ki. Deməli, biz ibadətin mənasını dürüst başa düşə bilməmişik. İbadət nədir? İbadət sözünün mənası Rəbbimiz qarşısında itaət, hər kəsə itaət də yox. Bütpərəstlər deyərlər, biz də itaət eləyirdik də, ibadətlə yanaşı. Biz də onların qarşısında təzim eləyirdik də. Yox, yox. Yeganə olan varlığın qarşısında, şəriki olmayan varlığın qarşısında özünü kiçildərək onun əmrinə müti olmaq, itaətkarlıq göstərmək. İbadətin mənası budur. İbadətin mahiyyəti budur. Başqa sözlə desək, söhbətin əvvəlində işarə elədik buna. Başqa sözlə desək, ibadət yəni varlıq aləmində ədaləti bərqərar eləmək. Necə bərqərar eləmək? Mən Rəbbimin qarşısında ibadət eləməyə haqqım var. Mənim haqqım budur. Mən öz haqqımı ödəyəcəm.
Rəbbimin də haqqı budur ki, ona ibadət olunsun. Bu ədalət bərpa olunsun, bərqərar olunmaq üçün insan itaət eləməlidir və ibadət eləməlidir. Kərbəla hadisəsinə baxanda biz başdan ayağa görürük ki, ibadət və itaətkarlıq məktəbidir. Həzrət İmam Hüseyin əleyhissalam gəlir, kərvanla birlikdə, Kərbəla istiqamətində, daha doğrusu Kufə istiqamətində. Həzrət yuxudan qalxdı, dedi, bu karvan ölümə tərəf tələsir. Karvan ölümə tərəf tələsir. Həzrət Əli Əkbər də yaxında idi. Həzrətə yaxın idi, karvanda gedirlər. Dedi, atacan, biz haqq deyirikmi? Sual verir atasına. Biz haqq deyirik, haqq yolda deyirik. Dedi, əlbəttə haqq yoldayıq. Əlbəttə haqq yoldayıq. Deyir, onda ölümdən nə qorxumuz? Haqq yolu gəldi, caladı ibadətə. Və ibadət bunun üçündür. İnsan daim haqq yolda olsun deyə. İbadət niyə mütəmadi olmalıdır, davamiyyətli olmalıdır? İnsan haqq yoldan çıxmasın deyə. İnsan bir ömür ibadət edir, bir ömür itaət edir ki, bir an belə Allahın nəzəri çəkilməsin insanın üzərindən. İbadətin insan həyatında təsiri budur. İtaətin insan həyatında təsiri budur. Mən Rəbbimin huzurundayam bir ömür. Yatanda da, duranda da, gəzəndə də, yeyəndə də, içəndə də. Bilirsiniz əzizlər, insan itaətlə yaşamalıdır. İnsan bir 5 dəqiqəsin, 10 dəqiqəsin, yarım saat, 1 saatın gündəlik ibadətə həsr elədi, ondan sonra buraxdı ömrün başlı başına belə deyil. Allaha bu cür ibadət, onsuz da ibadət Allaha lazım deyil. Yəni Allahın hədəfində olan insanı yetişdirəcək ibadət budur ki, insan ibadəti bütün ruhu ilə dərk eləyər. İnsan ibadəti mənən dərk eləyər. Niyyəti, ixlası daim ibadət halında ola. İnsan, ona görə Quran-ı Kərim buyurur, o şəxslər ki, öz namazlarında daimidirlər. Daimidirlər. Yəni, gecə-gündüz namaz qılırlar. Yəni, vaxt bir vaxt namaz qılırlar. Yox, o namaz bütün həyatlarına hopub, sirayət eləyib bütün ruhuna. Namaz ruhu əhatə eləyir. Görürsən, biri günaha qurşananda necə olur? Yatanda da günaha fikirləşir, duranda da, gəzəndə də, yemək yeyəndə də, içəndə də, gəzəndə də, hər halda fikirləşir, o fikir o günahın arxasıcadır. Düşüncəsində o günahdır. Allah demək istəyir ki, sənin bütün vücudun, ruhun ibadət halında olmalıdır. Bu zaman sən o izzəti tapacaqsan, bu zaman sən o kimliyinə qovuşacaqsan. Bu zaman sən həmin o mənlik ki, Allah o əsasda yaradıb, o fitrət əsasında yaradıb, bu zaman yetişib qovuşacaqsan o fitrətlə. Təkcə kifayətlənməməlidir məscidlə, namazla. Toy eləyəndə də ibadət halında olmalıdır. Yas eləyəndə də ibadət halında olmalıdır. Adam var, görürsən, xeyir, şadlıq günlərində bir gündür. Bir daha cavan olmayacam ki, bir daha filan olmayacam. Bir daha bəlkə də sənə tövbə nəsib olmayacaq. Bir daha bəlkə də sənə qismət olmayacaq. Allah bir dəfə ömrü verir. Bir dəfə yaşayırsan. Əli bir dəfə yaşayırsan, ikinci dəfə qoymayacaq, imkan verməyəcək. Elə ki, ölüm gəldi, haqladı onları, deyəcəklər, ilahi, bizi qaytar dünyaya, bəlkə biz salih bir iş gördük, yaxşı bir əməl elədik. Allah insana deyir, sənə verdiyim bu ömür bir dəfə verilir, əmanətdir. Bu əmanəti sənə vermişəm, bu əmanətdə diqqətli ol, müğayət ol. Bu sağlam ruhu necə vermişəm sənə, gətir təqdim elə mənə.
Çünki bu sənə verilməyəcək bir daha. Sənin şansın olmayacaq bir daha. Bir daha sən istəsən belə bunu yaşaya bilməyəcəksən. Peşman olacaqsan, zaman gələcək, nə yeməyin dadını biləcəksən, nə yaşayışının ləzzətini biləcəksən, nə oxuyacaqsan yadında qalacaq, nə də bir şey. Heç nə. Onda istəyəcəksən ibadət edəsən, o ibadətin şirinliyini bilməyəcəksən. İstəyəcəksən əyləsən, əylə bilməyəcəksən. İstəyəcəksən qalxasan, qalxa bilməyəcəksən. Allah bizim ağsaqqallarımıza böyüklükdən əski eləməsin. Görürsən də. Ağsaqqal yerdən qalxanda kimdənsə kömək istəyir. Ya əlindəki əsasına söykənir. Çünki o yoxdur, həmin o sərbəst qalxmaq, əyləşmək yoxdur. İbadət də belədir. Allah Teala da cavanlardan istəyir xüsusən. Xüsusən o cavan əzizlərimizə deyirik. Onlardan istəyir ibadəti, əsas. Hicabı da onlardan istəyir. Günahdan uzaq qalmağı da əsas onlardan istəyir. Çünki onların ömrünün bir vaxtıdır ki, o şanslardır əllərində. Bütün məqam sahibləri, mənəvi məqam sahiblərindən danışıram. Nə əldə eləyiblər, cavanlıqda əldə eləyiblər. Nə əldə eləyiblər, cavanlıqda əldə eləyiblər. Günahdan çəkinməklə əldə eləyiblər. Böyük ustadlardan, böyük şəxsiyyətlərdən biri deyir. Deyir, günlərin bir günü idi, Nəcəfdə əyləşmişdi bir tələbələrlə, bir neçə nəfər tələbələrlə birlikdə. Bir şəkil düşdü əlimizə, bir şəkil, bir naməhrəm şəklidir. Bir elə dostlarımız baxdı, dedi, yox bu olmaz filan. O dedi, sonra mənə dedilər, sən də bax. Deyir, gözlərimi yumdum, baxmadım. Baxmadım, çəkdim, gözümün qarşısından uzaqlaşdırdım. Görmədim. Deyir, and olsun Allaha, bütün qeyb pərdələri sanki gözümün qarşısından çəkildi. Nə inkişaf oldu məndə ondan sonra baş verdi. Niyə? O günahdan uzaqlaşdım. O haramla göz yumdum. Ola bilməz ki, Allah varlıq aləmin yaradıcısı və bütün mülkiyyət sahibi olan Allah sənə deyə ki, gözünü yum haramdan, amma qarşılığında bir şey verməsin. Mən inanmıram buna. Və bu mümkün də deyil, inanılır, kimsə inansın buna. Təsəvvür elə, hər bir şeyin sahibi olan Allah sənə, mənə bir dənə əmir verir. Bir hökm deyir, itaət elə buna, amma qarşılıq verməsin. Halbuki evdə bir kiçik uşağa valideyn bir söz deyəndə ona o qədər vədlər verir, hədiyyələr alır, müəyyən şeylər alır, gətirir, bir hədiyyə verir ona, ya harasa aparır, gəzdirir, filan eləyir. Niyə? Çünki ona bir söz vermişdi, o da hansısa bir işi görmüşdü onun qarşılığında. Amma bəşəriyyətin, varlıq aləminin yaradıcısı olan Allah, hər bir şey onun ixtiyarındadır. Lillahi mulkus semavati vel arz. Yerin, göylərin hamısının mülkiyyəti onun əlindədir. İnsana deyir, Peyğəmbərinə deyir, ey Peyğəmbər, mömin kişilərə de, gözlərin naməhrəmdən yumsunlar. O yuma gözün, görməyə, baxmaya, amma əvəzində Allah bir şey verməsin. Bu inanlası bir hal deyil. Və yaxud da əksi də belədir. Mömin xanımlara de, gözlərin yumsunlar. İstisna yerləri, məsələn, dəstəma namazda açıq olacaq yerlər, məsələn, üz, əllər istisna olmaqla qalan yerlərin örtsünlər, hicab taxsınlar, bağlasınlar. Bunu Allah deyir. Nur surəsi 30-31-ci ayələrində buyurur. Bunu vədə verən Allah, bu əmri verən Allah mümkün deyil ki, insana bir qarşılıq verməsin, bəxş eləməsin. Bu Allahın heç şəninə də yaraşmaz. İlahi, axı bu istidir, bu istidə mən niyə qapanım? Deyirsən, isti görməmisən. Sən nə bilirsən isti nədir? Narun haviyə, yandırıcı və əhatə eləyən od görməmisən sən. Narun haviyə. Qariyə surəsində buyurur Allah.
cəhənnəm odunun şiddəti daha çoxdur. Mən səni istəyirəm o oddan qoruyam. Mən səni istəyirəm qarşıda gələn təhlükədən xəbərdar edəyəm. Quran bilirsiniz nədir? Quran o yol işarələri görürsünüz. Qarşıda təhlükə var, filan var. Ehtiyatlı ol, yol sürüşkəndir, yolda filan var. Qarşıda vəhşi heyvanlar ola bilər, qarşıda filan ola bilər. Uşaqların ya piyada yolu keçiddir filan. Bu işarələrdir. Yol sərtdir, yuxarıdır, yüksəklikdir, aşağıdır. Bax, bunlar hamısı Quran-ı Kərim bizim üçün həmin işarələrdir. Allah demək istəyir, bax, qarşıda səni bu təhlükələr gözləyə bilir. Bunu eləsin, o təhlükəyə hazır qalacaqsan. Amanda qalacaqsan, qorunacaqsan. Allah sənə mənə bir dənə deyir ki, gözünü yum, ağzını bağla haramdan. Nə danışma, haram demə. Nalayiq söz gətirmə dilivə, bu sənin dilivə zülümdür. Sən imkan vermə haram tikə keçsin daxilə. Nə qədər gəncsən, qoru gəncsən, qulaqlarını, gözlərini. Onsuz da biraz yaşlaşandan sonra heç eşitməyəcəksən, heç görməyəcəksən. İndi sən qoru, indi sən onlardan müğayət ol. İndi o əmanətə sahib çıx ki, sabahki gündə, çətin dönəmdə Allah sənə göz olsun, qulaq olsun. Necə közü buyurur, hər kəs təqvalı olsa, mən onun üçün furqan təyin edərəm, qərar verirəm. Haqla batili ayıran meyar ölçü verərəm ona. Onun eşidən qulağı olaram, görən gözü olaram, danışan dili olaram. Onu mən lazımlı yerdə müdafiə edərəm. Lazım olan yerdə onu qoruyaram, xəbərdar edərəm. Amma bunları eləməsən, buraxaram deyir öz başına, başlı başına. Gedər öz aləmində, təhlükələr ona hər bir halda yaxalayar. Kərbəla hadisəsinə baxanda biz ibadətdən danışırdıq. Kərbəla hadisəsinə baxanda İmam Hüseyn əleyhissalamın və onun ətrafında olanların hər bir rəftarın ilahi bir ibadət, Allahın qarşısında ibadət olaraq görürük. Hətta dediyim kimi, yolda belə İmam Hüseyn əleyhissalama Həzrəti Əli Əkbər dedi. Dedi, biz haqq yolda deyilikmi? Əlbəttə haqq yoldayıq. Dedi, onun ölümdən nə qorxumuz var? Həzrəti Qasım dedi, buyurdu ki, mənim üçün ölüm əhla minəl əsəl, baldan şirindir. Həzrəti Abdullah İbn Həsən, ya Həsən-i Müsəlman, Həsən ibn Həsən, İmam Həsən əleyhissalamın oğlu gəldi, qaçdı, dedi, sən kimsən, mənim əmimi qətlə yetirirsən? İmam Hüseyn əleyhissalam deyir, düşüb torpağa. Bir neçə saat qaldı Həzrət, can verir. Ancaq heç kəs cürət eləyib, yaxınlaşıb, mübarək başın bədənindən ayıra bilmir. Heç kəs bunu bacarmır. İmam Hüseyn əleyhissalam bir yerdə dedilər, biz indi bunun bir yolu var. Bilək ki, Hüseyn ibn Əli şəhid olub ya yox. Dünyasından köçüb ya köçməyib. Dedilər, necə biləcəksən? Dedi, heç nə, qərar verəcəm ki, xeymələri qarət edir. Çünki imam mərddir də, imam şücaətli bir şəxsiyyətdir. Qeyrət simvoludur. Deyir, əmr verdi xeymələrə tərəf. Deyir, imam ölüm halında qalxdı, söykəndi qılıncına. Dedi, ey namərdlər, mən sağam axı, dininiz yoxdur, heç olmasa kişiliyiz olsun. İmam Hüseyn əleyhissalamın elə ki, uzanıb can verir, həmin halındadır. Şimir, Allah lənət eləsin. Şimdi tarixdə 2 nəfər qeyd olunub. Deyir, çəkdi qılıncı Həzrətin mübarək başına vurmağa.
Həsən ibn Həsən, Həsən Müsənna, İmam Həsən əleyhissalamın az yaşlı övladı, 9 yaş deyirlər tarixdə. Deyir, əlin çəkdi qılıncın qarşısına. Həzrətin mübarək qolun apardı qılınc. İmam Hüseyin əleyhissalam qucaqladı onu, bağrına bastı. Allah lənət eləsin, deyir, bir nəfər Həzrətin qucağında onu qətlə yetirdi.